Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Noyabrın 15-də gecə və səhər bəzi yerlərdə arabir yağış yağıb. Şimal-qərb küləyi bəzi yerlərdə arabir güclənib. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, düşən yağıntının miqdarı Şəkidə 6 mm, Qax, Ordubad, Sədərək, Mingəçevir, Göranboy, Gədəbəy, Naxçıvan, Şərur, Şahbuz, Naftalan, Ağdam, Balakən, Zaqatala, Oğuz, Axsu, Xınalıq, Qırıs, Şahtağ, Tərtər, Naftalan, Yevlax, Kürdəmirdə 4 mm-dək olub. Şimal-qərb küləyi arabir Naftalanda 24 mm, Qobustanda 22 mm, Şahtağda 20 mm, Mingəçevirdə 19 mm, Tərtər, Bərdədə 18 mm, Gəncədə 16 mm, Bakıda və Abşeron yarımadasında isə 28 mm-dək güclənib. Neft daşları stansiyasının məlumatına əsasən dənizdə dalğanın hündürlüyü 3-6 metrə çatıb.